Venesiyolla prezidenti Nikola Smadura İsveç və Danimarkada Qurani-Kərim-in yandırılmasına göz yuman Avropa dövlətlərinin liderlərini tənqid edib. O, bu barədə Almanyadan telekanalla müsahibəsində bildirib. Onun fikrincə, müqəddəs kitabların yandırılmasına göz yumanlar bu prosesdə dolayısı ilə iştirak edirlər. O, mövcud problemi işıqlandırmayan kütləvi informasiya vasitələrini də qınayıb. Avropalı xristianların müqəddəs kitabı göz önündə yandırılsaydı Onlar nə deyirdilər? Ona görə də İslam əlémində müqəddəs kitabın təhqir olunmasına qəzəbli reaksiya verilməsi tamamilə təbii idi, deyə Venesuela prezidenti vurğulayıb.